cennet, cennet olsun o kabrin nurla, nurla dolsun o mekanın cennet, cennet olsun o kabrin nurla, nurla dolsun o bugün şehidim köçtü evimizden. İtti gözümüzden ama gitmir kalbimizden. Bugün yine vatan ağlayır. Sen uyur şehidim, sen uyur mezarda. Tamam oğulları olup ve olacaktı. Hemin kahramanlarımızdan biri de Elvin Mustafayevdi. O vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda döyüşlərdə şəhid olub. Elvin 1992-ci il martın 14-ü Gəncə şəhərində doğulub. Döyüşlərə könüllü qatılan qəhrəmanımız 27 sentyabr Murovdağ istiqamətində gedən döyüşlərdə şəhid olub. Onun nəşi uzun zaman tapılmayıb. Müdafiə Nazirliyi tərəfindən rəsmi olaraq itkin düşən hərbi qulluqçu hesab olunub. Lakin 2021-ci il aprelin 27-sində isə nəşi tapılıb. 27-sə gecə ilə müharibəyə qalxıb, bir kəlmə səngərdən zəng eləyib ki, qardaş, mən girdim müharibəyə, balalarım sənə manat, sən də Allahım.